Herkese salam dəyərlilər izləyicilər. Hər biriniz kanalımızda xoş gördük. Bu gün sizlərlə 8-ci sinif riyaziyyat kitabından səhifə 156, 157, 158-də yerləşən üçbucaqların oxşarlığının tətbiqi mövzusunun davamını işləyirik və qısa bir dərsiniz var. Oxşar üçbucaqlarda hündürlüklər, medianlar və tən bölənlər. Dərsə keçməzdən əvvəl ə kanala abunə olmağı, bu cür videoların davamının gəlməyini istəyirsinizsə, videonu bəyənərək dəstək olmağı unutmayın. Çox uzatmadan keçək dərsimizə. Gördüyünüz kimi burada bizə 3 dənə teorem verilib və həmin o 3 teoremi biz üçbucaqların oxşarlığına əsasən söyləyirik. Oxşar üçbucaqların uyğun hündürlüklərinin nisbəti uyğun tərəflərin nisbətinə bərabərdir. Artıq oxşar üçbucağın oxşarlığını sübut etmirik. Çünki əvvəlki dərslərimizdən artıq oxşarlığı bilirik və indi sadəcə tətbiq edirik. Oxşar üçbucaqların, görürsüz, teoreminin şərtində artıq üçbucaqların oxşar olduğunu bizə söylədilər. Oxşar üçbucaqların hündürlüklərinin nisbəti uyğun tərəflərin nisbətinə bərabərdir. Əgər üçbucaqlar oxşardısa, uyğun bucaqlar bərabər, uyğun tərəflər isə mütənasib olurdu. Yadımıza salaq. Deməli AB tərəfinin MN tərəfinə nisbəti, BC tərəfinin NP-yə nisbəti, AC-nin MP-yə nisbəti bir-birinə bərabərdir. Yəni eyni mütənasiblik əmsalını verirdi. Nisbətlər eynidir. Həmçinin hündürlükləri əgər üçbucaqlar oxşardı və hündürlükləri də verilibsə, deməli hündürlüklərin nisbəti də eyni nisbətə bərabər olur. BD-nin n k-ya nisbəti necə ki tərəflərin nisbətini götürürdük, eyni ilə də hündürlüklərin nisbətini seçə bilərik. Yəni BD-nin n k-ya nisbəti bərabərdir AB tərəfinin MN tərəfinə nisbəti, o da bərabərdir BC tərəfinin IN-ə, o da bərabərdir AC-nin MP-yə nisbətinə. Gördünüz kimi, artıq hündürlüklər də gəldi tərəflərin nisbətinə qoşuldu. Sonra ikinci teoremimizdə medianlar haqqında danışırıq. Median oxşar üçbucaqların medianların nisbəti uyğun olur tərəflərin nisbəti ilə eynidir. Yəni AB-nin DY-yə nisbəti B bərabərdir BC-nin EP-yə və nisbəti, o da bərabərdir AC-nin DF-ə nisbəti bərabərdir mediana BM-in y n-ə nisbətinə, yəni median da gəldi o sıraya artıq daxil oldu. Daha sonra oxşar üçbucaqların uyğun təm bölənləri nisbəti tərəflərin nisbətinə bərabərdir. Yəni təm bölənlər də bu qaydanı ödəyir. DY-nin K-ə nisbəti, YF-in L-ə nisbəti, DF-in K-ə nisbəti bərabərdir. E J-nin L-nə nisbətində, yəni bu nisbətdə ödəndi. Sadəcə bu 3 teoremi əzbərdən bilməyiniz sizə bu dərsi ə, izah etmək üçün, təcrübələr işləmək üçün kömək edəcək. Və təkcə bununla da yekunlaşmır. Ümumiyyətlə həndəsə işləmək istəyirsinizsə, aksiomları, tərifləri, isbatları yadınızda saxlamağınız önəmlidir. Əsas da aksiomları və teoremləri, lemmaları yadınızda saxlamaalısınız. Əvvəlki qaydaları yenə yəni, təkrar eləyin. Və kitabınızda bu şəkildə isbatlar verilir. Həmin isbatlar sizə boş-boşuna verilmir. Gördüyünüz kimi deyil, isbatı tamamlayın və yaxud isbatı araşdırıb dəftərinizə yazın. Sizə boşuna verilmir. İsbatları yazmaq üçün ayrı bir dəftər tutun, qaydaları və isbatları Və bildiyiniz kimi kitabın içində müəyyən düsturlar verilir. Bax məsələn ona növbəti səhifədə e, Pifaqor teoreminin isbatının başqa bir üsulu verilmişdir sizə. Yazın, özünüz üçün saxlayın, lazım olar, qabağınıza çıxar. Kitabın içində məsələlərin çərçivəsində bəzən çox vacib, önəmli düsturlar verilir. Onları bir ayrı qayda dəftərinə qeyd edin. Məsələn indi teoremin üçün isbatını tamamlayın. Teorem 1 və Teorem 2-nin isbatlarını yazın. Gəlin tamamlayaq. Bucaq D oxşardı, daha doğrusu bucaq D konqruyentdir, bucaq K-ya konqruent olmaq bərabər olmaq deməkdir. Üçbucaq DEF üçbucaqdır D, üç D KLM-ə. Nəyə görə verilib? Bunu birinci gələ şəkilin çəgdik. Şəkil var burda artıq. Burda var, ona görə çəkməyə ehtiyac yoxdur. Deməli D bucağınınla K bucağı konqruyentdir. Bunu nəyə əsasən deyirik? Əgər üçbucaqlar oxşardırsa, onların uyğun bucaqları konqruyentdir. Ona görə qabağında əsas kimi o iki üçbucağın konqruentliyini götürüb. Digər tərəfdən bu artıq teoremin şərtində verilib. Digər tərəfdən bucaq D E C D E C bu bucaq bərabərdir. GEF-ə nəyə görə bərabərdir? Təmbölən olduğuna görə yarı bölünüb ona görə bərabərdir. Və ikinci üçbucaqda KLN kongruentdir NLM-ə. Bu ikisi də bir-birinə bərabərdir. Qabağında yazırsınız təmbölən olduğuna görə GE və LN uyğun bucaqların təmböləni olduğuna görə bunu yazırsınız. Sonra bucaq DEF kongruentdir. Bucaq D Y F kongruentdir. Bucaq K L M. -ə. Bir də deyirik, qabaqdakı əsasə baxın, hansı əsasə görə üçbucaq D Y F ilə K L M oxşardı. Oxşardsa bucaqları bir-birinə bərabər olmalıdığı uyğun bucaqları. DEF bucağının DEF bucağının öyğün bucaq KLM bucağıdır. Qabağa yazırsınız KLM bucağı. Sonra DEG, DEG konqurentdir KLN-ə. Nəyə əsasən? Bərabərliyin xassəsinə əsasən qabağına yazıqlar. Sonra üçbucaq DEG oxşardır üçbucaq KLN-ə. DEG K, L, N-ə oxşardı. Nə əsasən oxşardı uşaqlar? Bir üçbucağın iki bucağı, uyğun olaraq digər üçbucağın iki bucağı bu balaca üçbucaqlardan söhbət gedir. Oxşardı. Bərabərdirsə bu üçbucaqlar oxşardı. Bunu da qabağına yazırsınız BB əlamətini əsasən. Bucaq-bucaq əlaməti. Daha sonra oxşarlığını sübut elədik. Onda bu üçbucağın bu üçbucağın YE tərəfinin digər üçbucağın LN tərəfinə nisbəti bərabərdir bu üçbucağın DY tərəfinin digərinin KL tərəfinə nisbəti. Burdan da qabağına əsas kimi nəyə yazırıq? Bu iki üçbucağın oxşarlığını. Oxşar olduğuna görə uyğun tərəflərin nisbəti bərabərdir, artıq özləri yazıblar. Daha sonra DEF oxşardır KLM. Ümumi DEF KLM-ə oxşarlığından alınır ki, DY tərəfinin KL tərəfinə nisbət et D-nin K-lə nisbəti, EF-nin LM-nə nisbəti, nisbəti DF-nin KM-nə nisbətini. Və buradan istifadə eləyərək EG-nin LN-ə nisbəti bərabərdir. Bura baxın. DN-nin K-lə nisbətinə bərabər idi yuxarıda. D-nin K-lə nisbəti həm də EG-nin LN-ə nisbətinə bərabərdir. Onda Bunun yerinə həm də bu ifadəni yazmaq olar, birinciyini yazmaq olar. Görürsüz? Bu ifadə y ye, d yeni k ilə böləndə y/l naunsa elə gətirib bunlara bərabər yazırıq. Yəni böləndə o bu da alınır, bu birisi hissə də alınır. Deməli alınan hissələr bir-birinə bərabərdir ki, ortaya bərabər, bərabər işarəsi qoyulub. Ona görə bu da bu nisbətlər sırasına qoşulur. Nəyə əsasən yazırsız? 6-cı 6-cı bənddəki bərabərliyi 7-də nəzərə alsaq. Bax bu şəkildə yazırsınız. Bu da oldu sizin teoremin isbatı. Əslində isbat verilib, sadəcə boş xanaları doldurmuş oldunuz. Sonra keçək çalışma 2-yə. Çalışma 2-də Bir dənəsini mən işlədim, birini siz işləyirsiniz. 2 dənə üçbucaq verilib, artıq şəkilləri çəkməyəcəm, kitabda var. Eee, şəkildə verilənlərə görə x-i tapın. Bir üçbucağın iki tərəfi, iki bucağı uyğun olaraq digər üçbucağın iki bucağına bərabər verilib. Deməli bu balaca üçbucaqlar BB əlamətinə əsasən oxşardı. Üçbucaqlar oxşardsa, uyğun tərəflərin nisbəti bərabərdir. Tərəfin tərəfə nisbəti hündürlüyün hündürlüyə nisbətinə bərabərdir. 6.5-in 13-ə nisbəti bərabərdir x-in 12-yə nisbəti. Çarpaz vurub həll edə bilərik. 13 * x = 12 * 6.5 x də bərabərdir 12 * 6.5 / 13 13-nə 6.5 ixtisar getsə 2 qalar, 12-ni də 2-yə bölsək 6-a qalar. İkincinin də eyni qaydada işləyirsiniz. Sonra keçək çalışma 3-ə. Çalışma 3-ə baxsaq, verilir üçbucaq RST, RST oxşardır üçbucaq EFG-yə. Üçbucaqlar oxşardsa, deməli bu üçbucaqların uyğun tərəflərinin nisbəti də bir-birinə bərabərdir, hətta hündürlüklərinə bərabərdir. Onda yazaq çalışma 3. Üç. Verilir üçbucaq RST oxşardı üçbucaq YFG-yə. Üçbucaqlar oxşardsa uyğun tərəfləri nisbəti bərabərdir. Uyğun tərəflərin nisbətini də mən bu şəkildə götürürəm. TS-in TS-in y F nisbəti daha doğrusu C F nisbəti bərabərdir hündürlüklərin nisbətinə SA-nın SA-nın FB-yə nisbətinə. İndi uşaqlar diqqətlə qulağa asırsınız. Bu hissələr bu qara rənginə çəkilmiş üçbucaqlar oxşardsa, üçbucaqlar oxşardsa. Tutaq ki, buranı alfa dərəcə götürsəm, bura 180 - alfa olur qonşusu. 180 - alfa eyni qaydada ə, əgər üçbucaqlar oxşardsa, uyğun bucaqlar bərabərdir. Yəni RTS-nə YCF bir-birinə bərabərdir. Bu bucaqlar bərabərdirsə, onda onların qonşu bucaqları da bərabərdir. Yəni STA bucağının FGB bucağı bu bucaqlarda bir-birinə bərabərdir. Bir üçbucağın iki bucağı digər üçbucağın iki bucağına bərabərdirsə, belə yazaq da. Əgər bunlar oxşardsa, onda bucaq RTS bərabərdir bucaq YCF-ə. Əgər bunlar bərabərdirsə, qonşu bucaqlar da bərabərdir. Olar və onda qonşu bucaqları Biraz xəttim pisdir. Qonşu bucaqları da oxşar olar. Bucaq S T A konqurent olar. Bucaq başqa şansı yoxdur da 180-dan çıxdığına görə F G B-yə olar. Bir üçbucağın iki bucağı digər üçbucağın iki bucağına bərabər olduğundan bərabərliklə beləliklə deməli buçı bucaq bir-birinə bərabərdir. Eyni qaydada bu bucaqların da bərabərliyini artıq özləri göstəriblər. A ilə B-nin bərabərliyini. BB əlamətinə görə əlamətinə görə hansı bax bu balaca düzbucaqlı üçbucaqlar oxşardı? Üçbucaq T S A oxşardır üçbucaq J F B-yə. Olur. Əgər üçbucaqlar oxşardsa, uyğun tərəflərin nisbəti bir-birinə bərabərdir. Heç buna ehtiyac yoxdur yazmağınıza. Belə yazaq onda. Katetlərin nisbəti bir-birinə bərabər olar. TA-nın JB-yə nisbəti bərabərdir SA-nın SA-nın FB-yə nisbətinə. Və qiymətləri yerinə yazsaq, x-in x-nin 4-ə nisbəti bərabərdir 6-nın x-5-ə nisbətinə. Vurubatsıb sadələşdiririk. x²-5x = 24-ə. x²-5x-24=0-a. Elik ədəd tapırıq ki, vuranda -24 eləsin, toplayanda müsbət 5 eləsin. Viot teoreminə əsasən. Bu da bizə verir 3-n 8 işarələrini də müəyyən edəyək. Vuranda müsbət, toplayanda müsbət 5 eləmək üçün bunu müsbət, bunu mənfi götürürəm. Və bizdə də tərəf mənfi olmaz, ona görə x olur 8. Bizdən də hansı tərəfi soruşulmuşdu? FP tərəfini soruşulmuşdu. FP tərəfini də soruşmaq üçün x-dən 5-i çıxırsız. Çalışma 4-ə baxsaq, çalışma 4 çox asandır. Yenə bunu kimi həll edirik. KLKPL böyük bucağının EDC kiçik bucaqla bir-birinə oxşar olduğu verilib. Üçbucaqlar oxşardsa, dedik ki, hündürlüklərinin nisbəti tərəflərin nisbətinə bərabərdir. Yəni PM-in PM-in DE-yə nisbəti bərabərdir tərəflərin nisbətinə. PL-in dəyə nisbətinə vəsalam. Burda da yerinə qoyursuz x/2 = 20/x - 3. Bayaqki üsulla çarpaz vurub həll edirsiniz. X x-ə vurduğu x kvadratı - 3x = 2 dəfə 2 4 40. X kvadratı - 3x - 40 = 0. Bu, bu şəkildə. Vuranda 40, toplayanda 3 eləyən ədədləri tapmaqla siz artıq məsələni həll eləmiş olursuz. Sizdən də PM və DS soruşur. Aldığınız x müsbət x, yenə deyirəm, mənfi tərəf olmadığına görə müsbət kökü götürürük. Müsbət kök PM-in uzunluğunu göstərəcək, çünki x-dən çıxarı olunub. DS-nin tapmaq üçün isə x-dən üçünü çıxırsınız. Sonra keçək 5-ci çalışmamıza. 5-ci çalışmamız da maraqlı bir çalışmadır göz linzası vasitəsilə obyektdən gələn işıq şuallarının qəbulu və xəyalın kiçildilərək retinaya, torluq qışaya ötürülməsi ilə görmə hadisəsi baş verir. Yəni biz əslində görməni necə görə bilərik? Nə hansı proses baş verir ki biz onu görək? Burda izah eləyiblər. Bu zaman şəkildə göstərildiyi kimi oxşar üçbucaqlar yaranır. Deməli bizim gözümüz uşaqlar əslində bu şəkildə ağacı tərsində fırlanmış formada. Bizim gözümüzdə əksinə çevrilir fiqur. Tərsə çevrilmiş formada gözün torlu qişasına örtülür və oradan da beynimizə ötürülür. Biz daha sonra görməni görə bilirik. Əslində sadəcə baxanda gördüyümüz proses beynimizdə bu cür icra olunur. Yəni biz də əsas riyaziyyatda burada nəyə önəm veririk? Oxşar üçbucaqların alınmasına. Yəni o digər hissələrin fizika izah eləyib bizə aidiyyəti yoxdur. Oxşar üçbucaqlar, yəni yaranın şəklinə görə linza ilə retina arasındakı məsafəni tapır. Retina buradır, torlu qişa, gözün arxa tərəfi. Biz linzada gözün bu, bu qabaq hissəsidir. Burdan bura qədər məsafəni tapmalıyıq. Yəni hündürlükdür bu da gördüyünüz kimi işarəsini qoyublar. Hündürlüklərin nisbəti bu böyük üçbucağın hündürlüyünü Gözün içərisindəki bu kiçik üçbucağın hündürlüyünə nisbəti bərabərdir oturacaqların nisbətinə. Sadəcə bunu yazsaq kifayətdir. Çalışma 5. Deməli 2.5-in bunun oturacağının digərinin oturacağına 6.4-ə nisbəti bərabərdir bunun hündürlüyünün 9.6-nın digərinin hündürlüğünə xə əsasən. Gördünüz, sadəcə budur. X-i tapmaq üçün çarpaz vurub bölürük. 6.4 * 9.6 / 2.5-ə. Sadəcə bunu hesablayırsınız və cavabı da mində birlərə qədər yuvarlaqlaşdırırsınız. Təqribi cavab alınacaq, onu da deyim sizə. Hesaplayıb sadəcə hesablamaqdır. Vurdunuz, sonra da 2.5-ə böldünüz. Aldığınız cavabı da 0. -dan. 0.1 millimetrə qədər dəqiqliklə hesablayın, yəni 0.1-lərə qədər yuvarlaqlaşdırın deməyə isteyirlər. Sonra uşaqlar keçək 6-cı çalışmaya. 6-cı çalışmamız da maraqlı bir çalışmadır. Təbiətlə bağlı 6 altı qaynar suların maye və buxar şəklində vulkan kimi xarici püskürməsi qreyser adlanır. Bu da coğrafiya ilə bağlı bir sualımızdır. Soyuq şimal ölkəsi olan İslandiyanın paytaxtı e, Reykjavik Biraz mən də kitabda pozulub o add. İçiçə düşüb. E yox, R yə, yer r Rey... nə səhrifdir. Yerləşən buxarlı qaynayır su kreyseri həmişə turistlərin hərflər bir-birinin içinə girib, daha doğrusu diqqətini cəlb edir. Kreyserdə hər 10 dəqiqə ərzində su 3 dəfə 60-40 metr hündürliyə püskürür. Turistlərin bir grezerdən müəyyən məsafədə qoyulmuş güzgüyə yerin təpə nöqtəsindən düşən işıq şuallarının əks olunaraq insanın gözünə düşməsindən istifadə etmiş. Oxşar üçbucaqların qurulmuş hərflər bir az itirdi yə. Oxşar üçbucaqlar qurulmuş və grezerin həmin andakı hündürlüyü hesaplanmışdır. Demə nəy deyirlər? Qoy mən bunu sizə belə deyim də, kitabdakı kimi. Hərflər tir, onda oxuyanda biraz mənası çıxır. İnsanlar bu fəvarənin 6 qrezərdən püskürən suyun hündürlüyünü hesablamaq istəyərkən nəy deyirlər? Öz kölgələri və suyun yer üstündə kölgələrindən istifadə edirlər. Oxşar üçbucaqlar alınır. Özlərin hündürlüyü, burada düzbucaqlı üçbucaqlar alınır və müəyyən məsafədən Kreyzerin mərkəzinə qədər olan məsafəni hesablayırlar, yəni kölgəsini hesablayırlar və öz kölgələrini hesablayırlar. İnsanın hündürlüyü məlumdur. Kreyzerin hündürlüyünü də x ilə işarə edib oxşar üçbucaqların xassəsindən istifadə edəcəyik. Sadəcə nəyin edirik? Çox çatmağa gərək yoxdur. Düzbucaqlı üçbucaqların katetlərinin nisbəti bərabərdir. Yəni oğlanın hündürlüyü 1.8-in, kreyzerin hündürlüyünə X ə x-ə nisbəti bərabərdir oğlanın kölgəsinin suyun kölgəsinə nisbəti. Hamsı da metrlədir. Çarpaz vurub həll edirsiniz. x bərabərdir 0,8x bərabərdir 1,820. 1,820-i 20-yə vurub 0,8-ə bölürsüz. Sadəcə bu qədər. Hesablama işləri sizə qalır. Beyninizə işlədim bir az. 7-ci çalışmaya baxaq. Bu çalışma 6 idi. Çalışma 7. Yeldar bayrağın hansı hündürlükdə asıldığını tapmaq məqsədi ilə bayraq dirəyindən 6 metr aralıda yerdə güzgü yerləşdirdi. Güzgü əksindən istifadə edirlər. Bayraqda güzgü əksindən istifadə edirlər. Mən kölgə dedim. Kölgədə olar yan yəni uşaqlar. Yerdə güzgü yerləşdirdi. Eldər özü güzgüdən 1.2 metr aralıqda dayandı. Eldarın e, burada yerləşdirərlər güzgünü. Eldarın gözündən güzgüyə qədər məsafə 2 metr. Bayraq dirəyinin hündürlüyünü tapmaq üçün Eldarın fikirləşdiyi üsulu izah edin və bu hündürlüyü tapın. Təqribən bayraq dirəyi burdadır. Burda düzgümüzü yerləşdirək. Bu bayraqdirəyidir. Bayraq. Eldar da burda yerləşsin. 90 dərəcəli üçbucaqlar alınır. Siz xətkəşlə çəkərsiz. Bu da Eldar. Deməli hun tapmant məqsədilə bayraq dirəyindən 6 metr aralığda, bayraq dirəyindən gözüyə qədər məsafə 6 metrdir. Eldar özü gözgüdən 1,2 metr aralığda dayandı. Eldardan gözüyə qədər də 1,2 metrdir. Eldar özü gözgüdən dayanda Eldarın gözündən gözüyə qədər məsafə, Eldarın boyu bu qədər olduğuna görə, gözündən gözüyə qədər məsafə budur, hipotenuz 2 metr. Eldarın fikirləşdiyi usul. Bayraq dirəyinin hündürlüyünü tapmaq üçün Eldarın fikirləşdiyi usulu izah edin və hündürlüyü siz də tapın. Bax, bu balaca üçbucaqda Eldarın boyunu tapmaq olar. Eldarın boyunu tapmaq üçün Eldarın hündürlüyü bərabərdir 2-nin kvadratından 1.5-in kvadratını çıxıb kök altına salırıq. 1.2-nin kvadratı Bu da bərabərdir. 2-nin kvadratı 4, - 1.2-nin kvadratı 1.44-dür. Qot elirik 1.56. 1.56-dan da nə çıxır? 1.6. Deməli Eldarın boyu 1 metr 60 santimetrdir, 1.6-dır və gətirib indi nisbətləri qursaq, Eldarın hündürlüyünün bayrağın hündürlüyünə nisbəti Eldarın hündürlüyünü balaca h ilə işarələmişəm, bayrağın hündürlüyünü böyük h-dan işarə edirəm, böyük h. Bərabərdir məsafələrin nisbəti, 1.2-nin 6-ya nisbəti. Eldarın hündürlüyü 1.6 idi, h-ı bilmirik, bərabərdir 1.2-nin 6-ya nisbəti. Çarpaz vurub bayaqki qayda ilə həll eləyərək bayrağın hündürlüyünü tapa bilərsiz. Sonra keçək çalışma 8-ə, çalışma 8-dən də ikisinin nümunə göstərəcəm. Səlisma 8. E, Verilənlərə görə üçbucaqların perimetrin bir tapın. Birinciyə baxaq. Şəkil verilib. Verilir A üçbucaq BCD. BCD bu balaca üçbucaq, ucdakı üçbucaq. BCD üçbucağı ilə FDE FDE oxşardı. Əgər üçbucaqlar oxşardsa, C bucağı bu təb ucuna oxşardı. B bucağı F bucağına daha dorsu bərabərdir. Üçbucaqlar oxşarsa, uyğun tərəflərin nisbəti bərabərdir. Elə məktordan yazaq uşaqlar. BCD oxşar da üçbucaq FDE olarsa, uyğun tərəflərin nisbəti bərabərdir. BC-nin FD-yə yəni nisbəti bərabərdir BD-nin BD-nin FY nisbəti o da bərabərdir CD-nin DY-yə nisbətinə. Oxşar bucaqlar olduqla görə. İndi gəlin bizə verilənləri yerinə yazaq. CD verilib bizə. CD = 12, FD = 5, FY = 4, DI = 8. Verilənlər bunlardır. Yerinə qoyaq. Bunu bərabər götürəcək bu ikinci hissəsini. BD-nin yerinə. BD-nin qiyməti yoxdur. Elə BD-də yazaq. FY-nin qiyməti 4-dür. CD-nin qiyməti 12-dir. Və DS-nin qiyməti. DN-nin qiyməti 8-dir. Çarpaz buruf fərzi ilə eləsək 4-ü 12-yə vurub 8-ə bölürük. BD = 4 * 12 / 8. 48 48-i 8-ə böləndə 6. Bizdən də soruşur ki, perimetr AC perimetr BC-dir. BCD üçbucağının üç BCD üçbucağının perimetrini tapın. CB + BD + CD tərəfləri perimetr üst tərəfin cəmidir. Üç tərəfini cəmləyirsiniz. CD var. BD tapdıq. CB də CB yox idi. CB-ni də buradan tapa bilərik. Bura 5-dirsə, uyğun olaraq bax bu 2 nisbətdən də istifadə edib CB-ni tapa bilərdik. Hələ ki bu belə qalsın. Gəlin onu tapaq. Bu 2 nisbəti də bərabərləşdirib bax bu ikisini. CB-nin FD-yə nisbəti. FD 5-dir. Bərabərdir BD-ni 6 tapdıq. 6-nın FY-ə nisbəti, FY-ə 4-ə nisbəti. Burdan da CB bərabərdir 6 x 5 / 4. Hesaplayırsınız, gətirib burda yerinə qoyursunuz. Sonra bir dənəsini də yazaq. Bu birə çətin görsənir, bunu yaza bilərik üçüncüsinə. Verilir ABC-dir paralelqramdır. Lap yaxşı. Paralelqramın qarşı tərəfləri də bir-birinə bərabərdir. Bunu da bilirik. EH = 6, HF = 15, HD = 10 və biz perimeter EHG-ni tapmalıyıq. Bunun üçün nədən istifadə edirik? qarşı bucaqlar olduğuna görə, daha doğrusu paralelqram olduğuna görə AB ilə DC, AD ilə də BC paraleldir. DC-yə və AD paraleldir BS-yə. Paralel düz xətlərdə D, J və EF kəsəği Paralel düz xətlərin kəsənən əmələ gətirdiyi daxili çarpaz bucaqlara görə bucaq HDF bucaq HDF bu bucaq HDF bucağı bucaq HTF HGE-yə bərabərdir daxili çarpaz olduğuna görə. Bərabərdir bucaq HGE-yə və eyni qaydada bucaq bucaq dfh = dfh = jeh dfh bərabərdir bucaq jeh daxili çarpaz daxil çarpaz olduqlarına görə səbəb də budur. Və bir üçbucağın iki bucağı digər üçbucağın iki bucağına bərabər olarsa, olarsa, onda üçbucaq üçbucaq HDF konqruyentdir, oxşardı daha doğrusu. Oxşardı üçbucaq HGY-yə. BB əlamətinə görə. EB əlamətinə görə bunlar da oxşar oldu. Əgər üçbucaqlar oxşardsa, onda uyğun tərəflərin nisbəti bərabərdir. Yəni balaca üçbucağın oturacağının böyük üçbucağının oturacağının nisbəti biz nəyi tapmalıyıq? EHG. EHG Bunun tərəflərini tapmaqla ixtilaf yaxşı. Deməli, EG-nin DF-nə nisbəti bərabərdir EH-n. Bu bucaqla bu bucaq bərabərdir. Onda bu bucaqla bu bucaq bərabərdirsə, bunun qarşısındakı tərəfin bunun qarşısındakı tərəfə nisbəti EH-n HF-ə nisbəti bərabərdir. Eyni qaydada. Bu iki bucaqda bir-birinə bərabərdir. Onda bunun tərəfindəki qarşısındakı tərəf GH-ın GH-ın, yəni bucaqların qarısındakı tərəfə önəm verin. GH-ın DH-a nisbəti. Yerini qoyaq, ifadələri 2-2 bərabərləşdirib yenə həll edək. Birinci bu ikisini də həll etsək. YC bilinmir. DF-in qiyməti bizə verilib. DF 20-dir bərabərdir yh 6-dır. hf hf 15-dir. Çarpıvaz vurub həll eləsək y c bərabərdir yc bərabərdir 20-ni 6-ya vurub 15-ə bölürük. İxtisar aparsaq 5-ə 4, 5-ə 3, 3-ə 2, 4-də 2, 8. Eyni qaydada sonra bu ikisini bərabərləşdirib həll eləsək yh-ın qiyməti, yh-ın qiyməti 6 6-nın h, f-in qiyməti 15-ə nisbəti bərabərdir. CH-ın qiyməti bilinmir. CH DH-ın qiymətini veriblər 10. CH bərabərdi yenə çarpaz vursaq, onu 16-ya vurub 15-ə bölməliyik. Onu vurduğu 6-ya böldük 15-i. İxtiyar 7 5 2, 5-ə 7 3, 3-ə getdi 2, 2 də 2 4. Bu şəkildə tapırıq. Digərlərində, digər ikisini də, 2-ci və 4-cünü eyni qaydada oxşarlığını sübut etməklə işləyə bilərsiniz. Çalışma 9-a baxaq. Gördüyünüz kimi əlavə bir üsul istifadə etmirik. Bəzən görürəm uşaqlar deyir ki, müəllimə, çətinlik çəkirik, işləyə bilmirik, nə bilim nə. Uşaqlar, beyninizi işlətməlisiniz. Başqa heç bir yolu yoxdur. Sərbəst işləməsəz beyin inkişaf edə bilməz. Videoya baxırsınız, başa düşdüyünüzü təsəvvür edirsiniz. Amma bir neçə gündən sonra səthi başa düşdüyünüzə görə o sizin yadınızdan çıxır. Buna görə, əgər öyrəndiyiniz bilin, sizin öz biliyiniz olması və yadınızda daimi qalmasını istəyirsinizsə, mütəmadi təkrarlar eləyin və sərbəst işləməyə çox önəm verin. Deməli, e, 9-cu çalışmada şəkildə parkın bir hissəsinin planı verilmişdir. Sarı zambaklardan fəvarəyə qədər məsafə neçə metrdir? Fəvarə ortadadır. Sarı zambaklar, qırmızı zambaklar. Oxşarlığını sübut etməliyik və bunlar da bir-birinə paraleldir. Paralel olduğundan, deməli uşaqlar, bu oxların işarəsi bir-birinə paralel olduğunu göstərir. Yəni oturacaqların nisbəti, hündürlüklərin nisbətinə bərabər götürülür. 6-nın 7,8-ə nisbəti bərabərdir 2,7-nin buna da h yazaq da, Fevvarədən sarzanbağa qədər isə. h də bərabərdir 7,8 * 2,7 / 6. Əslində çox gözəl olardı ki, bizə cəmi bircə də nə şərt versinlər ki, Bax, bu xəttinə, sarzambaqların xəttinin, qırmızı zambaqların xətti bir-birinə paraleldir. Onu da ox işarəsindən göstərsəydilər və ya nəsə biz onların paralel olduğunu vərsəydilər, dəqiq əminliklə yenə də çarpaz bucaqların xassəsinə görə bu bucaq bu bucağa bərabərdir, bu bucaq bu bucağa bərabərdir, daxil çarpaz və eyni qayda ilə qarşılıq bucaqlar bir-birinə bərabərdir. BB əlamətinə görə bunların oxşarlığını da rahatlıqla sübut eləyə bilərdik. Amma hər halda Belə verilibsə, oxşar götürüb həll edirik. Burdan da cavabı tapırsınız və sarı sanbaqlardan fevvariyə qədər olan məsafə tapılmış olur. Daha sonra keçək 10-cu çalışmaya. 10-cu çalışmamızda rəvayətə görə qədim Yunan alimi Faləs Misiri səyahət edərkən Xeopps piramidasını onu heyran etmiş və kahinlərdən onun hündürlüyünün nə qədər olduğunu soruşmuşdu. Kahinlər isə cavabında bunu ancaq günəş Allahı bilər, insanlar yox demişlər. Faləs özünü onlar özünə onlara tutaraq mən indi onun hündürlüyünü hesablayaram demişdi. Faləs öz kölgəsini ölçmüş və bu ölçü onun boyundan 2 dəfə çox olmuşdu. Aha. Opu am bütün varlıqların kölgəsinin öz boyundan 2 dəfə çox olduğu nəticəsi ilə Kheops piramidasının kölgəsini ölçmüşdür. Kölgənin uzunluğu Şəkil 1-də göstərildiyi kimidir. OK-ya bərabərdir. Burada əyani də şəkil göstərilib, yəni rəngli şəkil. Piramida, piramidanın hündürlüyü, O-dan K-ya qədər məsafə və faləsin özünün hündürlüyü. Kölgənin uzunluq şəkil birdə göstərilib, yaxşı göstərildiyi kimi O-ya bərabərdir. O-dan K-ya qədər kölgə. Burdan bura qədər məsafə, O-dan mərkəzdən K-ya qədər məsafə. TD = ON, TD. -di. T-nin D-yə qədər məsafə bərabərdir O-dan N-ə qədər məsafə. Yenə əslında burada bir kvadrat yaratmağa çalışır. T-dən O-ya qədər məsafə T-dən D-yə qədər məsafə O-dan N-ə qədər məsafəyə bərabərdir. Yəni əslində promidanın mərkəzindən bu kənar xəttinə qədər olan hissə tilinə qədər olan hissə bu birisi tilindən ayırır, həmin hissəni çıxar, sonra kölgədən çıxacaq həmin hissəni. OK = TD / KN. Bir promidanın içərisinə girib mərkəzdən bu divara qədər məsafəni ölçür və kənar divar üzərində onu qeyd eləyir məsafə, o məsafəni, bu məsafə kimi hesablayır. Sonra da çöldəki kölgəsinin uzunluğunu hesablayır. Olur ki, bunu Faləs asanlıqla ölçmüş və piramidanın hündürlüyünün 145 metr olduğunu demişdir. Cahinlər bundan çox əsəbləşmiş, tezliklə Misiri tək etməsini ona əmr etmişdilər. Şəkllə görə aparılan ə hesablamalar xeyaks piramidasının hündürlüyünün 145 metr olduğunu təsdiq edir. Siz də uyğun hesablamalar aparmaqla bunu yoxlayın. Gəlin yoxlayaq. Burda verilib. Deməli, çalışma o. O-dan K-ya qədər məsafə bərabərdir. O-dan K-ya qədər məsafə. Birinci şəkli çəkək, o qırmızı şəkilləri. Fales olsun. Falesin boyu. Falesin boyu M-dən K-ya qədər olandı. Falesin kölgəsi isə K-dan R-ə e qədər olandı. Və nə yazıblar? Falesin boyuna 1.1 yazıblar. 1.1. Kənarda yazdılar, mən bunu üzərində qeyd elədim, 1.1. Və kölgəsinin ölçüsünə isə 1.8 yazıblar. Piramidanın mərkəzindən piramidanın mərkəzindən bura qədər olan məsafə 237.7 metrdir və gördüyünüz kimi burda yarıda bir hissədə bölünür. Şəkildə var qara bir xəttlə, yəni mərkəzdən bura qədər məsafədir. Piramidanın boynunu da x ilə işarə eləsək hündürlüyün hündürüyə nisbəti bərabərdir o katetlərin katetlərin nisbəti x-in 1.1-i nisbəti bərabərdir 237.7-nin 1.8-ə nisbəti x-i də tapsaz 1.1-i vurursuz 237.7-yə bölürsüz 1.8-ə bu da təqribən 145 tam 26 hardasa davam eləyir tam dəqiq bölmü Bunu da onluğa qədər yuvarlaqlaşdırsaq elə 145 metr götürmək olar. Santimetrlərinə ehtiyac yoxdur. Metrlə yuvarlaqlaşdırsaq 145 metr